Lənkərandan olan, hazırda Maştağa qəsəbəsində yaşayan təqaüdçü Leyla Babayeva illərdir ki, yataq xəstəsidir, ayaqları tutulub. Deyir ki, aldığı təqaüd dərmanlarına belə çatmır. Kanal 13-ə müraciət edən Leyla Babayeva səsinin eşidiləcəyinə inanır. Mən xanımı, Mehriban xanımı xahiş edirəm ki, mən ayaqlarımın düzəlməyində mənə yardım əlini uzatsın. Artıq dərəcədə ondan xahiş edirəm. Özüm pensiyacıyam. Aldığım pensiya mənə heç cür əl vermir. Dərmanlarıma çatmır. Müvəqqəti olaraq aldığım dərmanlar məni biraz da olsa hərəkətə gətirəndən sonra yenə də həmin vəziyyətə düşürəm. Sizdən artıq dərəcədə xahiş edirəm, Mehriban xanım. İşidirəm ki, siz mənim, bilirəm ki, siz mənim səsimə səs verəcəksiniz. Bir Azərbaycanlı xanım kimi. Mən də Azərbaycanlı anasıyam. Sizdən artıq dərəcədə xahiş edirəm. Səhiyyə Nazirliyindən də xahiş edirəm, mənim səsimə səs. Ayaqlarımı düzəlməkdən mənə köməyini göstərəsiniz.